İran İnqilab Keşikçiləri donanmasına aid 13 gəminin Hörmüz boğazında seyr halında olan Amerika hərbi gəmilərinə 130 metr yaxınlaşaraq təzyiq göstərib və bunun qarşılığında ABŞ tərəfindən xəbərdarlıq atəşi açılıb. Bu barədə ABŞ Müdafiə Nazirinin sözcüsü John Kirby açıqlama verib. Mətbuat konferansında danışan Pentagon sözcüsü bildirib ki, İran İnqilab Keşikçiləri donanmasına aid bir çox gəmi təhlükəli və qeyri-peşəkar manevrlər edib. İran tərəfi beynəlxalq hüquqa görə tələb olunan həssaslığı Hörmüz boğazından keçən ABŞ dəniz gəmilərinə qarşı nümayiş etdirmədi. Hadisə bölgədəki USS Montenegro gəmisi də daxil olmaqla 6 ABŞ gəmisinin USS Georgia sualtı gəmisini müşayiət edərkən baş verib. Kirby lazımi xəbərdarlıqdan sonra sahil təhlükəsizlik gəmisinin xəbərdarlıq atəşi açdığını və ikinci atışdan sonra İran gəmiləri ilə təmaslarının kəsildiyini söyləyib. İran İnqilab Keşikçiləri ordusunun verdiyi açıqlamalarda isə ABŞ gəmisindən edilən atəş təxribat olaraq xarakterizə edilib.